Bank rəhbərləri təcili yığınacağa çağırıldı. Kreditlərlə bağlı qərar verilə bilər. Bu gün saat 17:00-da Azərbaycan Beynəlxalq Bankı ASİC-nin baş ofisində Azərbaycan Banklar Assosiasiyasının növbədən kənar ümumi yığınacağı keçiriləcək. Kommersiya banklarının rəhbər şəxsləri yığınacağa çağırılıb. Bank.vs Mar rəisindən xəbər verir ki, yığınacaqda bank sektorunun cari vəziyyəti və inkişaf perspektivlərinin müzakirəsi nəzərdə tutulur. Yığınacaqda siz müzakirə mövzusunun problemli kreditlər məsələlərinin dövlət tərəfindən həll edilməsi məsələsinin olacağı ehtimal edilir. Xəbər verdiyimiz kimi, fevralın 25-də Prezident İlham Əliyev problemli kreditlərlə məsələnin vətəndaşlarının xeyrinə həll ediləcəyini açıqlamışdı. 2 aydan çoxdur ki, təkliflər üzərində iş aparılır. Bu qədər də sadə məsələ deyil. Biz bu məsələni həll etməklə əsas vəzifəni vətəndaşların rifah fəalının yaxşılaşmasından, onların maliyyə yükünün azaldılmasından görürük. Bu, ilk növbədə ciddi sosial təşəbbüs kimi qəbul edilməlidir. Ümid edirəm ki, yaxın gələcəkdə bu məsələ də öz həllini tapacaq və Azərbaycan bu məsələnin həlli ilə bağlı da öz liderliyini göstərəcək və çox ciddi nümunə göstərəcək. Bugün sadəcə olaraq anons vermək istəyirəm ki, bu məsələ artıq yekunlaşmaq üzrədir. Dinlədiyiniz üçün təşəkkürlər. Dinlədikdən sonra Mir TV kanalına abunə olmağı unutmayın.